Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. 2024-cü ilin yanvar ayından etibarən bütün əmək pensiyaları indeksiyasiya olunaraq artırılacaq. Yeni Sabah məlumat verir ki, bu haqda millət vəkili iqtisadçı Vüqar Bayramov ATV Xəbər açıqlamasında qeyd edib. İlkin gözlənti ondan ibarətdir ki, pensiyalar təxminən 11% ətrafında indeksiyasiya olunaraq artımlar reallaşacaq. Səbəb isə bu ilin geridə qalan aylarında orta aylıq əmək haqqı 11,3% yüksəlib. Buna uyğun olaraq da artımlar baş verəcək. Əvvəlki illərdə pensiyası indeksiyasiya olunmayan 100 min vətəndaşımızın da 2024-cü ildə pensiyaları indeksiyasiya olunaraq artırılacaq. Aylıq 425 manat alan vətəndaşın pensiyası 50 manat artacaq. Vüqar Bayramov onu da qeyd edib ki, pensiya məbləğindən asılı olaraq bu rəqəm dəyişəcək, daha çox pensiya alanlarda bu rəqəm yüksək olacaq.